Hoş geldiniz aziz dostlar. Həmişə azadlıqdan çox şadam yenidən birlikdəyik. Nisbi də olsa azadlıqdasınız. İnşallah tamamilə başa çatar, tam olar azadlığınız. Və o biri dostlarımız da azad olarlar. Hələ bir qismi siyasi məhbus dostlarımızın, hətta Qarabağ məhbuslarında bir qismi hələ də qalır həbsxanada. İnşallah ümid edək ki, onlar da azadlıqlarına qovuşarlar. Çox hoş bir xəbər oldu. Dünənki Milli Dirçəliş günümüz iki qat bayram oldu bizim üçün. Birdən-birə 21 nəfər Qarabağ məhbusu, onun 12 nəfəri xalq cəbhəsinin fəal funksiyoneri. Sizin azadlığa qovuşmağınız sevincimizə sevinç qatdı. Çox gözəl bir hadisədir, gözəl hisslərdir. Biz bu ilin iyul ayında növbəti və ağır bir sınava məruz qaldıq. Təbii ki, ilk növbədə şəxsən siz o sınava məruz qaldınız. Demək, hər biriniz və çox qürurluyam bunu ifadə eləməyə ki, hər biriniz o sınavdan üzvah çıxdınız. Bu ilk növbədə şəxsən sizlərin özünün məruz qaldığı sınav idi. Çünki hamımız o atmosferi xatırlayırıq, hansı bir ölkədə bir ümumi repressiv bir atmosfer formalaşmışdı, qorxu mühiti formalaşmışdı və o vəziyyətdə şəxsən sizlər o qorxunun üzərinə getdiniz, öz cəsarətinizi, dəyanətinizi nümayiş etdirdiniz və şəxsən siz özünüz, hər biriniz o sınavdan uzaq çıxdınız və mən sizi təbrik edirəm buna görə. Çox sağ olun. Amma tək siz deyildiniz sınava çəkilən. Həm də bütövlükdə təşkilat idi sınava çəkilən. Bütövlükdə Azərbaycan cəmiyyəti idi sınava çəkilən. Bəli. İndi mən də qürurla deyə bilərəm ki, təkcə siz yox, bütövlükdə təşkilat və bütövlükdə Azərbaycan cəmiyyəti də o sınavdan uzaq çıxdı. Əvvəla məlumat verim ki, Xalq Cəbhəsi Partiyası demək olar ki, bütün üzvləri ilə müttəfiqimiz olan Milli Şura tam olaraq o ən ağır məqamlarda da bir qram da səbatını itirmədi. Öz prinsipial mövqeyindən geri çəkilmədi. Elə bir vaxt var idi ki, hər kəs gözləyirdi ki, bugün onun da qapısı döyüləcək. İndi o gec tutulanlar onu xatırlayırlardı. Deyəsən, axırıncı Qad bəy tutulmuşdu. Məhməd bəy. Hə. Və siz onu xatırlayırsınız ki, cəbhəçilər hamısı zarafatlaşırdılar ki, bugün kim üçün gələcəklər. Amma o məqamda da təşkilatın və üzvlərimizin prinsipial müxalifətçilik mövqeyindən bir addım da geri qoyulmadı. Cəmiyyət, Azərbaycan cəmiyyəti bu dəfə doğrudan da cəbhəçi məhbuslara, Qarabağ məhbuslarına ürəkdən sahib çıxdı. İstəyirəm bu barədə biləsiniz, məlumatı az olub, indi bundan sonra tanış olacaqsınız. Amma mən də sizə çatdırmaq istəyirəm ki, bəlkə birinci dəfə idi ki, Azərbaycan cəmiyyətində belə bir həmrəylik vardı siyasi məhbus mövzusunda. Siyasi məhbus mövzusunda mən birinci dəfə belə bir ümummilli həmrəyliyi Qarabağ məhbuslarına münasibətdə gördüm. Hə, ondan sonra o həmrəylik, belə deyək ki, sonradan yəqin xəbəriniz oldu, Tofiq bəy məhkəmə günlərində aclıq aksiyası elədi, Tofiq Yağublu. O zaman pikə qalxdı, ümumiyyətlə Azərbaycanda olmayan bir şey oldu ki, bütün Azərbaycan birləşdi. Amma ondan əvvəl də sizlərin həbsi ilə bağlı, Qarabağ məhbusları ilə bağlı istəyirəm biləsiniz ki, Azərbaycan cəmiyyəti çox vicdanlı davrandı. Ziyalılar, bizim müxalifətdən olan həmkarlarımız, vətəndaş cəmiyyətinin fəalları, hüquq müdafiəçiləri, jurnalistlər, vəkillər, yazarlar haqqında gələ ayrıca deyim. 300 nəfərdən artıq gənc yazar sizin müdafiənizə qoşuldu. Yəni cəmiyyətin bütün qatları bu müdafiəyə qoşuldu və beynəlxalq aləm də prosesə qoşuldu. ABŞ Dövlət Departamenti 2 dəfə bəyanatla çıxış elədi. Avropa Parlamentindən, Avropa Şurasından, Human Rights Watch-dan, demək, Amnesty International-dan, Freedom House-dan, dünya mediasından, Washington Post sizdən yazdı. Yəni, bütövlükdə heç zaman siyasi məhbuslara belə bir dəstək olmamışdı ki, Qarabağ məhbuslarına oldu bu. Bilirsiniz, yəqin həm də ona görə ki, siyasi məhbuslar həmişə haqsız, əsasız tutulub, amma sizin haqsız tutulmağınızın hamı şahid oldu. Hamının gözünün qabağında olmuşdu bu hadisə. İnsanlar ülvi hisslərlə, Qarabağ sevgisi ilə çıxmışdılar meydanlara. Biz təşkilat olaraq ilk saatlardan
savaşın başladığı o zaman hələ otobus döyüşlərində ilk saatlardan bəyan eləmişdi ki, biz dövlətimizin, ordumuzun yanındayıq. Hətta belə ifadə işlətmişdim ki, hökumətə müraciətlə gözünüz arxada qalmasın. Yəni bizim nə sabitliyi pozmaq kimi, nə başqa bir bu vəziyyətdən su istifadə etmək kimi bir niyyətimiz də yox idi. Bunu da hamı bilirdi. Və o gün sizin bəziləriniz o içindən gələn yanğı ilə təşrat qərarı filanı gözləmədən getmişdiniz ora. Amma çoxunuz heç getməmişdiniz ora. Bilirəm ki, heç orada olmayan. Niyə görə? Çünki bizə qərəzli münasibəti nəzərə alaraq getməmişdiniz. Əslində təşkilatı mənsubiyyətiniz bəli, siyasi mənsubiyyətiniz olmasaydı, deməli bizim digər dostlarımız da mütləq orada olacaqdılar. Amma onlar haqlı olaraq düşünürdülər ki, bundan sonra siyasi məqsəd üçün istifadə olunur. Ona görə deməli cəmiyyət bunun şahidi oldu. Xüsusilə də Asif bəyin həmin günü deməli bu hadisədən əvvəl canlı yayımda dedikləri, yəni orada olmayan dostlarımızla bağlı məsələ aydın idi. Amma orada olanların adından da Asif bəyin çox birmənalı şəkildə həmin o hadisələrdən, təbii ki, təşkil olunmuş hadisələrdən, orada sadə insanlar o işi görməmişdilər, o parlamentə girməyi də, başqa orada qanun pozuntuları da onun hamısı təşkil olunmuşdur. İndi vaxt gələr, o barədə ətraflı danışaram. Demək, ondan qabaq ki, Asif bəy bəyan eləmişdi ki, bizim Qarabağdan başqa tələbimiz yoxdur və bizim heç bir siyasi iddiamız yoxdur bu prosesdə. Bu 100%-lik həqiqəti qoyurdu ortalığa ki, bizə qarşı haqq olur. Yəni, demək istəyirəm ki, cəmiyyətin xeyli dərəcədə səfərbər olmağının bir səbəbi də şəxsən özlərinin bu haqsızlığın şahidi olmalarıydı. Bax, bu səbəbdən həm də Azərbaycan cəmiyyəti çox bir mənalı şəkildə deməli, bizə öz dəstəyini ifadə elədi və sonra da ölkədə vəziyyət şəkildə dəyişdi. Artıq siz həbsdəydiniz, bilirsiniz ki, sentyabrın 27-sindən yeni bir savaş, bu dəfə daha ciddi. Bunu artıq hamı qəbul edib ki, bu 2-ci Qarabağ savaşı idi. İrim miqyaslı bir müharibə oldu, əməldə başladı 44 gün ərzində və ölkədə vəziyyət dəyişdi. O zaman da təbii ki, savaşın başlanacağı çox da gözlənilməz deyildi. Artıq qarşılıqlı ritorikadan bir bu hiss olunurdu və hətta xatırlayıram ki, o vaxtı məndən müsahibə alan jurnalistlərdən biri elə belə də sual vermişdi ki, bəs Əli bəy 14 iyulda o demək ki, siz dediniz ki, orduya, dövlətə dəstəyik, gözünüz arxada qalmasın, 30-40 nəfər xalq cəbhəsi funksiyonları həbs olundu. İndi nə deyəcəksiniz? Dedim ki, bizim dövlətimizə, ordumuza dəstəyimiz şərtli deyil ki və siyasi hakimiyyətin xatirinə deyil ki, bizim o siyasi hakimiyyətin məzmunu nə olur olsun, bizə münasibət nə olur olsun, bizim orduya, dövlətə, bizim milli təhlükəsizliyimizə münasibətimiz dəyişəsi deyil ki. Ona görə biz yenə də dövlətimizin, yenə də ordumuzun yanındayıq. Biləsiniz ki, ilk saatlardan internetə bağlanmışdı. Çox çətinliklə mən bəyanat yaydım ki, yenə də qeyd şərtsiz, bir mənalı şəkildə ordumuza, dövlətimizə dəstəyik. Ondan sonra da can edildən rahat olun. Bizim Qarabağ qaziləri yəqin narahat idilər. Görəsən, cəbhəçilər ciddi şəkildə prosesə dəstək ola bilirlər. Oldular. Çoxlu sayda dostlarımız bugün də axtarsa tapa bilməyəcəksiniz ordudadılar. Könüllü getdilər. Əllərində silah, savaşdılar, şəhid oldular. Cəbhəçi övlətləri şəhid oldular. Bütün millətimiz kimi. Bu doğrudan da bir vətən müharibəsi oldu və siyasi ayrı seçkilik olmadan hamı ürəklə vuruşdu. İndi qismətə bağlıdır. Neçə nəfər xalq cəbhəsinin üzvü, neçə nəfər cəbhəçinin övladı, şəhid oldu, neçəsi yaralandı, neçəsi şükür Allaha sağ-salamatdı və yəqin ki, bir müddətdən sonra oradan tərkis olunacaqlar, görəcəksiniz. İnformasiya savaşında yenə də çox ciddi şəkildə öndə olduq. Xüsusilə fəxrlə deyə bilərəm ki, məsələn, bilirsiniz, hamı bilir bunu ki, Fransada erməni lobbisi çox güclüdür. Və demək olar ki, Fransanın dövlət siyasətinə də xeyli dərəcədə təsir ediblər. Elə bir ölkədə bizim dostumuz, əqidədaşımız Qənimət Zahid Fransa mətbuatında 5 ya 6 samballı məqalə çap elədi. Deməli, ora qədər. Bütün hər yerdə bu informasiya savaşında biz də iştirak elədik. Və bu proses dövləti, ölkəni xeyli dərəcədə dəyişdi. Elə bil ki, biz bir yumruq kimi birləşdik, ordumuz zəfər qazandı. Ən önəmli məsələ budur ki, əsgər və zabitlərimiz, könüllülər, çağırışçılar necə ürəklə getdilər? İndi imkanımız olacaq artıq internetdən izləyərsiniz.
bizim o qəhrəmanlarımızın şücaətini, necə böyük qəhrəmanlıq dastanları yazdı Azərbaycan əskəri. Görünməmiş, bəlkə özümüzün də tam əmin olmadığımız bir qəhrəmanlıq nümayiş olundu. Əlbəttə, həmi xüsusi təyinatlı qüvvələrimiz öz hazırlıqları və peşəkarlığı ilə, həm də sıravi əskərimiz, adi çağırışçımız öz cəsarəti ilə. Onların təbii ki, hazırlığı o xüsusi təyinatlar qədər deyildi. Amma onlar cəsarətlə, xəbəriniz olsun ki, dünya mediasına çıxdı bu. Özdə bizim dilimizdən yox, ermənilərin dilindən. Ermənilərin dilindən bu məlumatlar bütün dünyaya yayıldı ki, Azərbaycan əskəri qorxu nə olduğunu bilmir, robot kimidirlər. Onu öldürürük, o birisi gəlir. O birisini öldürürük, üçüncüsü gəlir. Üçüncüsünü öldürürük, dördüncüsü gəlir. Dayanmaq bilmirlər, qorxu bilmirlər. Necə qorxuya düşmüşdüsə ermənilər. Artıq özü Azərbaycan əskərinin təbliğatçısına çevrilmişdi. Və bütün dünya bunu gördü və hərbi zəfər, təəssüf ki, siyasi baxımdan bitmədi bu məsələ və Rusiya qoşunlarının Qarabağa qayıtması ilə onun siqnalını verir ki, təəssüf ki, hələ də problemlərimiz olacaq, o barədə biz danışacağıq, mövqelərimizi bildirəcəyik. Amma hərbi zəfər özü özlüyündə çox böyük bir nailiyyət idi və ölkəni dəyişdi. Nə mənada dəyişdi? İnsanlarımızın özgüvəni artdı. Biz artıq məğlub millət yox, qalib millətik. Və indi azərbaycanlıların gözləntiləri də artıb. İndi azərbaycanlılar hesab edirlər ki, biz sosial rifaha, hüququn aliliyinə, insan hüquqlarının qorunmağına, demokratiyaya, azad seçkiyə daha çox haqq edirik. Biz bir qalib millətik. Biz heç kimdən aşağı yox, bəlkə əksəriyyətdən də üstün bir xalqıq. Niyə görə indi bu bəşəriyyətin bu nemətləri bizə şamil olunmasın? Ona görə cəmiyyətdə belə bir müsbət bir dəyişiklik baş verib və çox ümidliyik, cəmiyyətdə bir gözlənti yaranır açığı. Məhz həmin o qalib xalq gözləntisi artıq elə bir ki, hökumətin də üzərinə bir məsuliyyət qoyur. Cəmiyyətin gözləntisi, çünki cəmiyyət olaraq biz sınavdan uğurla çıxmışıq, imtihan vermişik, əla qiymət almışıq. Bütün bax, etnik, dini, məzhəb, siyasi, ayrı seçkiliklər hamısı unudulub. Hamı azərbaycanlı kimi ya birbaşa ön cəbhədə, ya arxa cəbhədə vuruşub, millət yumruq kimi bir olub. Millətdən kimdən istəyə bilər bundan başqa daha? Deməli, biz millət olaraq hər şey elədik. İndi artıq hökumət də ondan gözlənilənləri yerinə gətirməlidir. Və bu baxımdan deyə bilərəm ki, Qarabağ məhbuslarının çox böyük bir hissəsinin 21 nəfərin azad olmağı, sizlərin azad olmağı məhz o gözləntilərin reallaşması istiqamətində atılan addımdır, müsbət addımdır və təqdir eləyirik, ardının gəlməyini istəyirik və bir daha bunu ifadə eləyirik ki, Azərbaycan cəmiyyəti artıq haqq eləyir tam olaraq ki, nəinki Qarabağ məhbusları, bütün siyasi məhbuslar azad edilməlidir, bütün Azərbaycandakı siyasi məhbusların azad olmasından sonra artıq siyasi məhbuslarsız Azərbaycan və demokratiyanın, insan haqlarının bərqərar olduğu Azərbaycanla biz artıq yolumuzu davam eləməliyik. Bu baxımdan əlbəttə ki, yenə də bizim üzərimizə, yenə də çox iş düşəcək. Bilirəm, heç kimdən də heç nə soruşmuram. Cəhbətçilər üçün bu bir etalondur. Mən heç bir cəhbətçidən soruşmuram ki, bundan sonra nə olacaq? Bilirəm ki, nə olacaq? Yola davam olacaq. Başqa cür ola bilməz. Bu cəhbədə artıq bir ənənədir. Ona görə sizdən də heç nə soruşmuram. Gözlərinizdən hər şey görünür. Əlbəttə ki, yola davam olacaq. Əlbəttə ki, Azərbaycan xalqının bütün haq, hüquqlarının, ədalətin bu ölkədə bərqərar olmasından ötürü bundan sonra da millətimizin sözçüsü olacağıq. Millətimizin hansı dərdi, acısı olacaqsa onu biz ifadə eləyəcəyik. Heç nədən asılı olmayaraq. Və yəqin ki, xalqımız da bir yerlərə yazır sizin fədakarlığınızı. Artıq görün, nə qədər böyük fədakarlıqlar. Xalq cəbhəsinin rəhbərliyi hansı sınaqlardan çıxmadı ki? Xalq cəbhəsinin funksionerləri hansı sınaqlardan çıxmadı ki? Artıq zarafatla residivist də demək olar da, artıq Fuad bəy də üçüncü dəfə, Məmməd bəy də üçüncü dəfə, hə, o birisinin də sayında dördüncü dəfə. Hə, deməli, Məmməd bəy də üçüncü dəfə, Asif bəy də ikinci dəfə,
Qarabağ Savaşı'nın qəhrəmanlığın gələndə o iki dəfə sayılır, dördüncü dəfə. Əksəriyyətiniz deməli burada hamınız o mərhələni keçmişsiniz. İndi bizim Seymur bəy biraz aralıda oturub Xalq Cəbhəsi sədr müavini 5 il günə gün. Yəni Xalq Cəbhəsinin rəyasət heyətinin üzvləri, indi hələ də həbsdə olanlar, çıxıb burada müxtəlif səbəblərdən ola bilməyən dostlarımız hamı bu sınaqlardan keçir. Və bu sınaqlara, bu məhrumiyyətlərə nəyə görə siz məruz qalırsınız? Bax, xalqımız bunun fərqindədir. Hər birinizin bu yolda şəxsi itkiləri var. Bax, şəxsən, kimsə nəsə qazanır mı Xalq Cəbhəsinin rəhbərliyindən bu yola çıxanlardan? Yox. Hamı bu yola çıxdığına görə itirib mi? Bəli. Bunu açıq və bir mənalı şəkildə ifadə edirəm. Biləsiniz, xalqımız bunu bilməlidir. Bu yola ayaq qoyduğuna görə, bax, bu qəhrəman igidlər tək bunlar deyil. Ardınca gələn yüzlərlə, minlərlə həmin bu əqdəli insanlar olmazın məhrumiyyətini yaşayıblar. Maddi məhrumiyyətini, mənəvi məhrumiyyətini, haqsız qınaqlara məruz qalmağı, fiziki məhrumiyyəti, azadlıqlarının bir hissəsini əlindən alınmağı. Nədən ötürü? Millətimiz azad olsun, hür olsun, ədalət olsun, demokratiya olsun, daha yaxşı yaşaya və həm də bu sınaqlara məruz qala-qala nəinki təşkilatımız sarsılmır. Biz əvvəldə danışdıq ki, böyük bir sınaqdan keçdik. Növbəti bir sınaqdan keçdik. Amma etiraf edək ki, bu daha da ağır bir sınaq idi. Amma daha da güclənir. Necə güclənir? Xalqla bütövləşirik. Bax, mən sizə deyim ki, bu hissəni sizin tam müşahidə eləmək imkanınız olmadı. Siz artıq həbs olunmuşdunuz. Bizi bax, bu iyul, avqust günlərində əsas gücləyən nə oldu? 50 nəfərdən artıq Xalq Cəbhəsi funksioneri həbsdədir. Çox böyük bir rəqəm deməkdir. Həm də aparıcı funksionerlərdən gedir söhbət. Elə bir məqam vardı ki, məhz iyul-avqust günlərində köhnə məhbuslarda nəzərə alıram. 50 nəfərdən artıq idi bizim siyasi məhbuslarımız. Amma bizim cəmiyyətdəki, ictimai rəydəki mövqeyimiz nəinki sarsılmamışdı, daha da güclənmişdi. Mən onun səbəbini belə gördüm. Artıq biz xalqla elə bütövləşmişik ki, bilmək olmur ki, Xalq Cəbhəsi harada qutarır, xalq harada başlayır. Biz tam qayıb qarışmışıq. Artıq istənilən haqqını, hüququnu müdafiə eləyən vətəndaş elə bizim retorika ilə danışır. Heç onu fikirləşmir. Onsuz da bizdə də çoxumuzda indi rəsmiyyət götürülüb, indi axır illərdə qəbul olunanlara heç üzvülük vəsiqəsi də vermirik. Ona görə adamlar da artıq buna alışıblar. Heç kim onu üzvülük vəsiqəsinə əsas saymır. Mövqey bizimlə bərabərdir, bizim kimi danışır, haqq ədalət deyir, bədənin nə olur olsun haqq ədalət deyir, əzlənin yanındadır, əzənin qarşısına çıxır və deyir, mən cəhbətçiyəm artıq, düz edir. Elə onların hamısı cəhbətçidir. O adamların biletinin, üzvülüyünün müəyyənləşməsinə ehtiyac yoxdur. Və xalqımızın içində belə adamlar həddindən artıq çoxdur. Ona görə də açığı, bizim mübarizə artıq o mərhələyə gəlib çatıb ki, daha çox bir mənəvi xarakter alıb və bizim mənəvi gücümüz də artdığına görə, haqlı olduğumuza görə artıq siz düşünməyin ki, biz ancaq elə bir təşkilatın üzvlərindən ibarətik. Xeyr, Azərbaycan cəmiyyəti, Azərbaycan cəmiyyətini dəyişim istəyən hissəsi, Azərbaycan cəmiyyətini demokratiya istəyən hissəsi, daha yaxşı həyata haqq elədiyimizə əmin olan hissəsi bizimlə həmfikirdir və həmin bu ağır sınav günlərində də bizə çox güclü dəstək verdilər. Məhz həmin o güclü dəstəyin həm də hesabına siz o cür ağır maddələrlə ittiham olunduğunuz halda 4 aydan sonra azadlıqdasınız. Bax, bunu dəqiq bilmək lazımdır ki, əsas səbəbkar Azərbaycan xalqının o iradəsidir. Azərbaycan xalqı barışmadı ki, necə yəni? İnsanlar çıxıb Qarabağa azadlıq dediyinə görə, Qarabağ bizimdir, bizim olacaq dediyinə görə, bizə silah verin, gedək, savaşaq dediyinə görə adamlar tutarlar. Azərbaycan xalqı bunu qəbul etmədi və Azərbaycan xalqının bu ictimai rəyi o qədər bir mənalı oldu ki, artıq onu nəzərə almamaq mümkün deyildi və çox şükürlər olsun ki, birlikdəyik, digər dostlarımızın da çıxacağını gözləyirik və hamımız birlikdə inşallah bu şərəfli yolu davam edəcəyik. Sağ olun, təşəkkür edirik. Yəni, xoş sözlər bildiriz. Eyni zamanda bizim həbsdə olduğumuz dönəmlə bağlı, bizim o bilmədiyimiz o ictimai ovqatı bizə çatdırdınız. Əslində, burada mən üzlərə baxıram, Ərbəy danışdıqca. Sanki gələn
insanlar, burada iştirak edən insanlar sanatoriyadan gəlirlər, bir araya gəlirlər. Məhbəsdən gələn insanlara oxşamırlar. Yəni bu nəyi göstərir? Bunu göstərir ki, artıq xalq cəbhəçiliyi bir ruh məsələsidir. Bu bunu nə həbsxanayla sındırmaq mümkündür, nə hər hansı məhrumiyyətlə bunun qarşısını kəsmək mümkündür. Və o baxımdan mən hesab edirəm ki, biz növbəti dəfə bir təşkilat olaraq imtahan verdik və cəbhəçiliyin Azərbaycan cəmiyyətinə təqdimatını elədi, prezentasiyası oldu. Və bu sınaqdan təşkilat olaraq, cəbhəçilər olaraq, həm də cəmiyyət olaraq hesab edirəm ki, cəmiyyətin də bu münasibəti ilə nəzərə alaraq bir uğurla çıxdıq və bir ümumi bir ümummilli mesaj verildi əslində bundan. Yəni bizim həm də əsas fəaliyyətimizin qayəsi nədən ibarətdir? Millətimizə gərək olan mesajları ifadə etməkdir. Bəzən bu sözlə olur, bəzən əməllə olur, cəfa çəkdiklə, fədakarlıqla olur. Və o mesaj nədən ibarət oldu? Azərbaycan cəmiyyətini hətta ən kütləvi repressiya ilə artıq qorxutmaq mümkün deyil və qorxu ilə idarə etmək mümkün deyil. Yəni bu son dövrdə bundan kütləvi repressiya yox idi. Əgər bu repressiya səmərə vermədisə, bu geniş miqyaslı təzyiq effekt vermədisə və buna qarşı xalq cəbhəsi ayaq üstündə durdusa, o məşhur mahnı da var ki, yıxılmadım ayaqdayım, yıxılmadı, ayaqda qaldısa və cəmiyyət də öz təşkilatına sahib çıxdısa, bu həm təşkilat olaraq, həm də cəmiyyət olaraq bizim imtihanımız oldu. Və artıq məncə o gərəkən mesaj alındı ki, bu təşkilatı artıq ənənəvi metodlarla fəaliyyətini məhdudlaşdırmaq mümkün deyil, nə bu cəmiyyəti də bu yolundan, bu təşkilatın üzərinə hücuma keçməyini qorxutmaq mümkün deyil. Bu çox önəmli bir mesaj oldu. Mən hesab edirəm ki, bugünkü əslində nəticədə o mesajın da öz payı vardır. Və cəbhəçilər olaraq, eyni zamanda mən hesab edirəm ki, təkcə cəbhəçilər yox, bu həm də cəbhəçilik artıq bir siyasi partiya mənsubiyyəti deyil, bir düşüncə tərzidir və bugün içəridə olan bizim dostlarımız o düşüncə tərzini paylaşan, baxmayaraq ki, onlar bəziləri hüquqi baxımından bu təşkilata mənsub deyilər, ancaq cəbhəçi hesab olunur, çünki o düşüncə, əqidə, ideya baxımından. Bizim hamımızı sıxan orada bir önəmli məqam var idi, hamımız sıxırdı. O döyüşlərin gedən məqamında biz niyə burada qovulmalıydı? Çünki hər kəsin ürəyindən keçirdi ki, məhz o da səngərdə olsun, düşmənlə üz-üzə dayansın, vətən savaşına öz tövbəsini versin. Çünki biz bu insanları bir araya toplayan, bu qədər məhrumiyyətlərə, sıxıntılara dözməyə həmişə nə motivasiya edir ki, o vətən sevgisi, o millət eşqi, millətə bağlılıq, millətin dəyərləri, nə bağlılıq, sevgi və millətin azadlığı, demokratiya qovuşması istəyir. Yəni, ümumilli məqsədlər üçün biz bu yolu, belə deyək də, çətinliklərlə davam gətmişik və heç bir insan 10 illərlə ən böyük vəsait müqabilində, ən böyük konfort vədlər müqabilində məhumiyyətlərə davam gətirməz. Bu, yalnız əqidə ilə, ideya ilə bağlı olan məsələdir. Və o ideya da bizi orada, o zaman həbsdə döyüşdə gedən məqamda bizi çox sıxırdı ki, nədən biz bu savaşda iştirak edə bilmirik, nədən biz bugün əsgərlərimizlə çiyin-çiyinə dura bilmirik. Ancaq eyni zamanda həm də bir sevincimiz var idi, bir məhbəsin o sıxıntısını bizə unutduran, məhbəsin o çətinliklərini bizim üçün mənasızlaşdıran, dəyərsizləşdirən bir içimizdə bir o sevinc var idi ki, biz bir-birimizi görməsək o sevinci paylaşırdıq, həm də söhbətlərlə paylaşırdıq. Hər dəfə qələbə sorağı gələndə, kəndlərimiz alınanda inanın ki, sanki bizə bax, bugün azadlığa qovuşmuş, o azadlıqdan böyük bizə bir töhfə verilirdi. Yəni bizim azadlığımızdan dəyərli olan da, çünki biz azadlığımıza hər zaman bu millət üçün qurban verməyə hazırıqsa, azadlığımızdan da dəyərli olan nə idi? Bizim kəndlərin alınması, şəhərlərin alınması, Azərbaycanın işğal olunmuş torpaqlarının geri qaytarılması. Bu bizim üçün həyatımızdan da üstün olan bir dəyərdir və bu baxımdan hesab edirəm ki, bu mərhələdə bizim həm sıxıntımız oldu, həm sevincimiz oldu. Və biz hesab edirəm ki, artıq o mərhələyə indi azadlıqdayıq və o mərhələyə gəlib çıxdıq ki, siyasətin ritorikası və bir növ dəyişməlidir. Artıq çünki cəmiyyətimizdə elə bir milli həmrəlik, milli bütövlük formalaşdı ki, artıq keçmiş üslubla mübarizə aparılacaqsa, yəni hesab sürdürüləcəksə, bu cəmiyyətin qınağına tuş gələcəkdir. Və xalq cəbhəsinə, demokrat uğruna savaşan insanlara nə deyilirdi? Adətən bəlli bir ritorika formalaşmışdı. Ermənilərlə işləyirlər, erməni dərmanına su tökürlər, xarici dairələrin maraqlarına xidmət edirlər. Nə bəlli oldu? Bəlli oldu ki, cəbhəçilər baxmayaraq ki, özləri siyasi repressiyaya məruz qalıblar, ancaq millət məsələsi gələndə, vətən məsələsi gələndə bütün onlara qarşı olan haqsızlıqları, təzyiqləri bir kənara qoyub vətən sevdalarını qoyurlar. Və bu vətən üçün əgər söz demək lazımsa, söz cəbhəsində döyüşürlər, əldə silah döyüşmək lazımsa, səngərdə olurlar.
Ve böyle bir insanları, böyle bir kahraman insanları artık aparıp hansısa xarici dairelerden bağlamak artık bu gülünc olacaktır. Bu cemiyette ciddi kabul olmayacaktır. Ve o bakımdan artık siyasi münasibetlerde bu öz təsirini göstermelidir. Ve artık sen demokratiya isteyen insanlara, azadlıq tələb edən insanlara hansısa kənar dairelerin, maraqlarının təmsilçisi mühürünü vura bilməyəsən, bu damğanı vura bilməyəsən. Və mən hesab edirəm ki, əslində, bəlkə görünür, bu mesaj da o qədər aydın şəkildə ifadə olunub ki, məsələn, bu istiqamətdə addım atıldı və hesab edirəm, mən də təqdir edirəm, sizin o fikirdən şərikəm ki, bu milli həmrəli istiqamətində zəruri olan bir addım idi və o addım atılmalı idi və addım atıldı və ancaq məsələ orasındadır ki, bugün bizim elə bir milli ovqatımız var ki, elə bir milli bütünlük formalaşıb ki, elə bir yüksək yapılır formalaşıb ki, bunu yarım çıxardımlardan bunu belə deyək, buna uyğun deyil. Yəni bu əzəmətə uyğun deyil. Bu adımlar tam olmalı, davamı gəlməlidir. Doğrudan da Azərbaycanda siyasi məhbus məsələsi bir dəfəlik həll olunmalıdır. Azərbaycanlılar necə ki ümummilli məsələlərdə vətən məsələsində bir araya gəldilər, artıq bizim bir-birimizə qarşı vətən məsələsində bizi birləşdirən o dəyərin böyüklüyü və təsir gücü göstərəndən sonra bizim artıq ənənəvi üsullarını bir-birimizə cəzalandırmaq, qisas almaq, siyasi intriqalara əl atmağımız bu millət adına, millətin bu dəyərlərinə, türkçülər demiş, aykırıdır, zidd olacaqdır və bu cəmiyyət tərəfindən artıq qəbul olmayacaq. Onun baxımından biz yeni bir mərhələ, bu siyasətdə də artıq yeni bir mərhələnin başlanıcı deməkdir. Mənəvi baxımdan da yeni bir mərhələnin başlanıcıdır. Mənəvi baxımdan biz məğlub millət kompleksindən qurtardıq. Artıq bir çıxandan sonra inancıyar və biz qoyub getdiyimiz insanları sanki tanımadı. Yəni insanlarda elə bir o üstünlük kompleksi formalaşıb ki, elə bir özünə inam əhval-ruhiyyəsi formalaşıb ki, elə bir o öz gücünə əminlik var ki, yəni bu millət artıq əgər təpədən dırnağa qədər silahlandırılmış, arxasında böyük güclərin dayandığı, bu qədər beləlikdə bizim müddət ərzində torpaqlarımızı işğaldan saxlayan düşmənə qalib gəldisə, bu xalqın bacarmayacağı artıq bir vəzifə yoxdur. Və bu bizə həm də o güvən, bizə güvən verir ki, deməli biz artıq heç kimizi maksimalistlikdə günahlandıra bilməz ki, filan məqsəd hələlik bizim gücümüz çatası məsələ deyil. Bu millətin, bu xalqın başarmayacağı iş yoxdur. Öhdəsindən gələ bilməyəcəyi hədəf yoxdur. Gerçəkləşdirə bilməyəcəyi məqsəd yoxdur. Ona görə bu hamımıza əslində öz təsirini göstərdi. Sadə insanımıza, siyasətçimizə qədər, istər iqtidarda olsun, istər müxalifətdə olsun. Yəni siyasi, milli, dini, irqi, hər hansı ayrım qoymadan hər kəsin düşüncəsində öz təsirini göstərdi. Və bizim hamımızın arzusu da istəyi odur ki, artıq təməlləri qoyulmuş bu yolu biz uğurdan davam elətdirək və bunun üzərindən təkcə hərbi qələbələrimiz deyil, demokratiya sahəsində, insan haqları sahəsində, iqtisadi sahədə, mədəniyyət sahəsində, bütün sahələrdə uğurları gətirək və biz gördük ki, uğurlar bu xalqı necə dəyişir? İnsanların psixologiyasını, insanların xarakterini, insanların həyata münasibətini, insanların yaşam tərzini necə dəyişir? Və bundan sonraki dönem cəmiyyətimizdə, xalqımız üçün də uğurların belə deyək də arda gəlməsi olmalıdır və biz bu ümidlə də bundan sonraki fəaliyyətimizi davam etdirmək niyyətindəyik. Sağ olun. Bir neçə kəlmədə mən bildirmək istəyirəm. Deməli, biz o meydana çıxdıq, belə bir, əgər elə bir imkan olsaydı bizi 4 ay geri qaytarmaq, həmin vəziyyətlə rastlaşsaydım, heç tərəddüd etmədən yenə də eyni addım atardım. Çünki həmin addımın məhz nəticəsində, həmin o insanların kütləvi Qarabağ deyə hayqırması, yəni şəhidlərimizə rəhmət, ordumuza dəstək ifadə etməyinin nəticəsində həm də Qarabağda döyüşlər başladı. Hakimiyyət də xalqın tələbinin qarşısında artıq duruş gətirməyin çətin olduğunu başa düşdü. Mən hesab edirəm ki, İlham Əliyev əgər Qarabağda döyüşlərə başlamasaydı, yəqin ki, yaxın 2-3 ay ərzində hakimiyyətdən getmək haqqında fikirləşməli idi. Bunun nəticəsində ordumuz çox yüksək uğurlar əldə elədi. Bu da bizi çox sevindirir. Buradan şəhidlərimizin qarşısında, xalqımızın qarşısında bəyan edirəm ki, şəhidlərimizin hər birinin qarşısında baş əyirəm. Onların analarının əllərindən öpürəm. Qazilərimizin gözlərindən öpürəm. Onların tezliklə sağalmağını arzu edirəm. Buradan fürsətdən istifadə edib Türkiyə dövlətinə, Pakistana, Kolumbiya, Ukrayna, Gürcistan, İran, Azərbaycana dəstək verən bütün dövlətlərə təşəkkürümü çatdırıram. Yəni kim Azərbaycanın haqq davasında, hansı mətbuat orqanı, hansı dövlət, hansı fərd olaraq insanlar dəstək veribsə, öz belə deyə, Azərbaycan xalqına xoş məramını ifadə edibsə, hamısına təşəkkür edirəm.
Və bu demokratiya ilə bağlı bir neçə kəlmə demək istəyirəm. Burdan açığı mən İlham Əliyevin çıxışlarının hamısına qulaq asırdım. Orada yəni televiziya imkanları belə etsə, ancaq Azərbaycan televiziyalarına baxılır. Demək olar ki, bütün çıxışlarına qulaq asdım. Hətta mən orada zarafatla uşaqlara deyirdim ki, elə bir Elçi bəy kimi, Əli Kərimli kimi danışıram. Həm son vaxtlar ritorika çox dəyişir. Bu bizi sevindirir açığı. Məni də sevindirir. Amma İlham Əliyev özü də başa düşməlidir ki, tək qalib gəlmək azdır. Misalsın, Stalin bir misal çəkəcəm, amma tarixdə kifayət qədər belə misallar var. Stalin düşmən ölkənin paytaxtını tutub Reichstagın, yəni parlamentin üstündən Sovet bayrağını asıb. Amma sonradan o repressiyaları, o demokratiya ilə bağlı elədiyi qəddarlıqların nəticəsində 53-cü ildən sonra təxminən onu xalq düşməni çıxardıblar, belə deyək də. Onun həbs elətdiyi, işgəncə verdiyi, zülm elədiyi insanlara bəraət verilib, bu günəcəndə Stalin tarixə mənfi şəxsiyyət kimi düşüb. Halbuki o çox böyük qələbə qazanıb. Tarixdə misli olmayan ən böyük müharibənin qalibidir. Amma tarixi çox mənfi şəxsiyyət kimi düşüb. Deməli, müharibədə qalib gəlmək lazımdır. Azərbaycan xalqının tələblərinə də cavab vermək lazımdır. Yəni, insan hüquqları, azadlıqları, insanların rifahı, bu çox vacib məsələdir. Yəni, qalib gəldik, əla, hamımızı təbrik edirəm, hamımızın gözü aydın olsun, amma üç dəfə ura, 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 bu sonrası da olmalıdır bunun. Yəni, Azərbaycan xalqının o demokratiya, ədalət tələbi, korrupsiyanın yığışdırılması bu istiqamətlərdə, siyasi məhbusların azadlığı xüsusilə, birinci növbədə bu addımlar da atılmalıdır. Bu addımlar atılmazsa, o da belə deyək, o Stalinin qələbəsini oxşayacaq. Amma bizə belə qələbə biz haqqı etmirik, biz istəmirik belə bir qələbə. Biz deyirik ki, həm döyüş meydanında qalib gəldiyimiz kimi, cəmiyyətimiz də azadlıqlara, demokratiya, rifaha qovuşmaqda da belə şanlı qələbələr əldə eləsin. Mən də bir neçə kəlmə demək istəyirəm. Birinci, yəni də qələbə münasibətə xalqımızı təbrik edirəm. Ordumuza təşəkkürümü edirəm. Qazilərimizə şəfa, şəhidlərimizə rəhmət edirəm. Bu, əlbəttə ki, biz də sevindirildi. Ancaq bizim Fuad bəyən deyirik ki, orada bir sıxıntımız var ki, bu qələbəni haqla bir yerdə yaşamaq içərdə bizim də haqqımızdır ki, bu qələbəni sözdə yaşamaq. Yaxud elə Fuad bəyən deyirik ki, kimlərinsə səngərdə olmaq, kimlərinsə, yəni sonumuzda zəfəri küçələrdə qeyd eləməyi bizim də birəyimizdən olardı. Yoxdur, yəni biz sərdə olsaq da bu zəfər bizi çox sevindirildi. Mən bir şey demək istəyirəm, əlbəyən bir sözlə qayıtmaq istəyirəm ki, mən nəyi gördüm? Bu 4 aydaq, həqiqətən də AXZP-nin harada qutarmağı, xalq səhvini harada qutarmağı, xalqın harada başlamağı artıq məlum deyil. Bir nümunə çəkim ki, bir gənc vardı, Şəmsi Rəhimdi. Bu insan müraciət edib, hələ müsbət cavab almayıb xalq səhvəsinə qoşulmaq vardı, müsbət cavab almayıb ki, xalq səhvəsinə üzv olmaq vardı. Ancaq gözünün qabağında xalq səhvəsinə başqalarının nisbətə necə orada pis davranlıqlarını görə-görə adam gözünün qabağına asibdə işgəncə verdilər, Seymur Rəhmənzadəni orada möhkəm döydülər. Görə-görə adam hələ xalq səhvəsinin üzvü olmuyor, deyir ki, mən xalq səhvəsinin üzvüyəm. Orada qeyd elətdirmiş, oxuyanda baxdım, çox gurur duydum bu uşaqla 19 yaşında, 19 yaş tamam olmamışdı ki, bu uşaq deyir ki, üzümüz deyildi. Üzümüz deyil, hələ müraciət edir, ancaq müraciət edirdi. Gözünün qabağında görür ki, xalq səhvəsinin üzvləri necə pis davranırlar başqalarına nisbətdə. Bu uşaq dedi ki, mən xalq səhvəsinin üzvüyəm. Orada yazdırdı ki, mən AXZP-nin üzvüyəm. Bu çox qurur verici bir şeydir. Həqiqətən də insan baxırsan ki, bəli, bu xalq üçün içəridə yatmağa da dəyər, 4 ayda yox, 4 ildə dəyər, 5 ildə dəyər, qurur duyursan. O təzədən də bu içəridə bizə deyirlər ki, bəzən olurdu orada insanlar var ki, başa düşmə adamlar yerdə deyirdilər ki, bu xalq üçün dəyilməz, niyə özünüzə əziyyət verirsiniz, yenə də o sözləri deyirim ki, deyirdim ki, dəyərsiz, hələ bu xalqı tanımırsınız. Allaha şükür ki, qələbə olanda dedim, indi gördünüz ki, bu xalq üçün dəyər, yatmağa da dəyər, ölməyə də dəyər. Bu xalq üçün o şəhidlərdən biz artıq dəyərik, onlar canı qoyurlar, biz də bacardığımız yerdir. Çox həqiqətən də bu 4 ayda daha çox, yəni belə necə deyərlər, xalq cəbhəsinin üzvü olduğumuz üçün, bu xalq üçün mübarizə apardığımız üçün, xalq üçün savaşdığımız üçün, yəni qürur duydum, yəni sevindim ki, mən bu yoldayam, mən bu, yenə deyəm ki, bu xalq cəbhəsinin içindəyəm, bu xalq üçün döyüşürəm, bu xalq üçün vuruşuram, bu xalq üçün ölməli dəyər, bu bir daha sübut olundu. Yəni mən bunu demək istəyirəm, artıq yoldaşlar çox şey dedilər, yəni deməkisə Masif bəy dediyi kimi, o
Asif bəy özü ora çıxma haqqı idi. Çünki Asif bəy bir Qarabağ qazisi idi. Ancaq mən bilirdim ki, mən ora çıxmadım. Mən də istəyərdim ki, ora çıxam. Mən də istəyərdim ki, xalqla var. Amma bilirdim ki, o xalq, onların özü də üzümə dedilər ki, biz istəyirdik ki, siz ora gələsiniz. Bu hazırlanmış bir şeydir. Siz bunu hazırlamışdınız. Dedim ki, yox, biz hazırlamamışdıq. Xalqın özü. Siz hazırlanmamışdınız. Bilərdiniz ki, o hazırlanmış kimsə tərəfindən şeydir. Siz o tələyə düşdünüz. Mənim üzümə dedilər, birinci mərtəbədə düşdülər məni. 27 otaq idi deyəsən. Gəldim, 3 nəfər gəldilər mülkü geyimdə. Siz hazırlamamışdınız. Türkiyədə derbi oldu. Bax, biz o derbinin burada təkrar şeyini havaqsa eləməliydik. Biz onu tezləşdirdik və biz onu özləri açıq-açına üzümə dedilər. Yəni, siz istəyirsiniz ki, başda öz fantaziyana danışdılar, amma yəni özünün niyyətlərini bizim adımıza yazdırdılar. Açıq-açına deyir ki, siz bilməlisiniz, bu ya siz hazırlamışsınız, ya başqası hazırlayır. Başqası hazırladığı şeyini o ilə niyə gedirdiniz? Getməmişdi. Ha, dedi ki, başladı Asif'in danışanı, dedi, Asif'in orada sübutu var. Asif deyir ki, biz burada heç bir siyasi məqsədimiz yoxdur və biz burada ancaq Qarabağ qazilərini, Qarabağ ordumuza dəstək və şəhidlərimizi almaq üçün yığışmışıq. Seymur Əhməzadənin bir videosu var orada, demişəm, onu da sübutcaq. Dedim, Seymur Əhməzadə, əgər polisə daşası deyildi, Seymur Əhməzadə bir nəfər bölündə adam polisə söz deyir, deyir ki, niyə deyirsən onu? Seymur Əhməzadə onu qınıyır. Deyir ki, o da bizdən barədə gedir. Niyə edirsən? Nə var olsa? Dedim, o videoda sübutdur ki, biz oyuna getməmişik. Biz əksinə orada təxribatın qabağını almışıq. Bir dənə Milli Məclisin sizə cəhətəsi var, dedim, yoxdur. Bir dənə maşın açılarından sizə cəhətəsi var, yoxdur. Deməli, sizin oyunuza düşməmişik. Amma siz oyuna düşməmişdən bu dəqiqə sizin o sizə əsası yer edilən odur. Adamları, məsələn, günahsız yerə qoymaq istədiyiniz, çalışmaq istədiyiniz odan uzaq düşməmişik. Amma bilir ki, biz oyuna getməliyik. Yəni, özləri açıqlasına boyunlarlar ki, sizi yəni, istəyir ki, oyuna düşəsiniz. Amma Allah'a şükür ki, hamı da görür ki, ora çıxanlar da, çıxmayanlar da özünü doğrultu ki, biz bilirdik ki, xalqın çıxışına bizi qatmaq istəyir ki, onun siyasi məqsədləri üçün istifadə edirlər. Eləmək istədilər, alınmadı. Yenə də məcbur oldu, içəridə də bilirlər, üzərdə də üzümüzə deyirlər ki, siz burada çox saxlanmadır. Heç bir sübut yoxdur. Hətta yəni, öz rəhbərlərini, adamlarla danışanı deyirlər ki, heç bir sübut, narahat olma, heç bir şey yoxdur, tuta bilmirlər. Hamısı bir bilirlər. Şükür Allah axırda elə öldürdülər. Birdən nə deməsən, bir indi xəbərim oldu. Əlbəttə sağ olsun, məlumatlandırdı bizi. O dəstəyi biz səhərdə bilmirdik bu qədər dəstək oldu. Bilirdim dəstək var, ancaq o qədər dəstək oldu bunu. Bütün vətəndaş cəmiyyətindən tutmuş yazarların, sonra siyasi partiyalarımızə bu qədər birlikdə xalqın dəstəyini bu qədər bilmirdik. Sağ olsunlar, hamısına bizə kim dəstək olur, hamısına təşəkkür edirəm. Azadlığımız üçün çalışanlara buradan təşəkkürümü saxlayıram. Qısa olaraq. Şənbədə mən deyim, dostlarımız ətraflı qeyd elədilər, ümumi fikir ifadə elədilər. Sadəcə, mən Məhəmməd bəy qeyd elədi ki, orada biz bilmirdik, təbii ki, biz bilmirdik çövdənə baş verir, amma bu bizim əsasən partiyadaşlarımızın, başda siz olmalıdır, xalqımızın dəstəyini nə qədər biz orada o izolyasiya şəraitində saxlasalar da biz onu hiss edirdik. İstər-istəməz o hiss olunurdu ki, bizə qarşı bir böyük görünür dəstək var ki, onu istər-istəməz gizlədə bilmirdilər. Bunu biz hiss edirdik, ona görə burada o fürsətdən istifadə edib, bütün o cəhvədaşlarımıza, başda siz olmalı, hamınıza təşəkkür edirəm. Həmən cəhvədçilərin dostlarımıza, əqdədaşlarımızı tək qoymayan xalqımıza, qədir bilən xalqımıza təşəkkür edirəm. Bir də indi fürsət yaranıb, bu fürsət bizim bu imkanımız olmayıb. Xalqımızı, ordumuzu da təbrik edirik. Böyük qələbələr, böyük uğurlar qazanıldı. Bütün xalqımızın gözü aydın olsun. Bir daha təşəkkür edirəm halinizdə. Çox sağ olun dostlar. Bizim üçün əslində sir deyil. Biz xalqımızın necə bir cəsur, qəhrəman, mübariz xalq olduğunu biz yaxşı bilirik. Amma etiraf edirəm mən də sizinlə bərabər, deyəsən Məmməd bəy onu xüsusi vurğuladı. Biz bu illərdə çox məzəmmət eşitmişik ki, hətta bəzən biz istəyənlərdən də ki, bu xalq üçün bu qədər əziyyətə dəyməz. Bunu eşitmişik biz. Eşq olsun bizim qəhrəman əsgərlərimizə, zabitlərimizə, gizirlərimizə, döyüşçülərimizə. Bütövlükdə Azərbaycan xalqının bu fikrini tamamilə öz haqqında dəyişdi. Bəlkə də bəziləri elə sevərək tənqidi mənada deyirdilər bu fikri. Bəziləri doğrudan da o aşağılıq kompleksinə yuvarlanmışdılar. Fərqləndirmək lazımdır, kim bunu hansı məqsədlən deyirdi. Amma bu fikir var idi. Xalqımızın özünün özünə tənqidi mülahizəsi var idi. İndi bax, çox şükürlər olsun ki, bax bu 44 günlük
İkinci Qarabağ savaşının ən mühüm nəticələrindən biri də bu oldu. Bəli, bu xalq doğrudan da uca xalqdır. Bu xalq hər şeyin ən yaxşısına layiqdir. Və bu xalq üçün hər cür əziyyətə, məhrumiyyətə dəyər. İndi artıq hamı gördü ki, biz haqlıyıq, dəyər. Azərbaycan xalqına eşq olsun. Sizin elədiyiniz bütün bu fədakarlıqlar, çəkdiyiniz bu məhrumiyyətlərin hamısı xalqımızın azadlığa, ədalətə, demokratiyaya qovuşması üçün verdiyiniz qurbanlardır və onlar qətiyyən nəticəsiz qalmayacaq. Xalqımız o haqq elədiyi o ucalıqların hamısına yetişəcək inşallah. Sağ olun.